Azərbaycanda da biz bilirik ki, Rusiyada olan hərbi siyasi rejimin mövqeyinin zəifləməsi, Rusiyanın özündə olan demokratik hərəkət yaxın vaxtlarda elə bir vəziyyət yaradacaq ki, Post-Sovet məkanında ilk növbədə isə Azərbaycanda da demokratik dəyişikliklər olacaq. Ona görə ben bir daha qeyd edirəm ki, Azərbaycan cəmiyyətinin gücünə inanıram və imkan yaranan minimum demokratik şərtlər mövcud olan kimi, geopolitik vəziyyət buna imkan verən kimi, Azərbaycan sürətlə demokratiyaya keçinir. Əgər Rusiyada hakimiyyət Ukrayna krizindən uğurla çıxa bilməsə, orada hakimiyyət böhranı yaranacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Müsavat Partiyasının başqanı Arif Hacılı deyib. Partiya başqanı Rusiyanın regionda qərb güclərinə qarşı hansısa hərbi əməliyyat üçün yetərli potensialının olmadığını bildirib. Rusiya Donbas və Luganskın Ukrayna silahlı qüvvələri tərəfindən azad olunacağından ehtiyatlanaraq sərhəddə 100 mindən çox ordu yığıb deyə Arif Hacılı əlavə edib. Ukrayna ətrafında gedən proseslər təxminən bir Karib krizisi vardı, həmin hadisələri xatırladır. O dövrdə də Xruşovun hakimiyyəti dövründə SSRİ ilə Amerika arasında çox böyük gərginlik yaranmışdı və hətta 3-cü dünya müharibəsinin başlanacağı proqnozlaşdırılırdı. Ancaq düşünmürəm ki, yaxın dövrlərdə qlobal maşdablı bir müharibə başlaya bilər. Çünki hal-hazırda Rusiyanın nə hərbi, nə iqtisadi potensialı imkan vermir ki, NATO qüvvələrinə qarşı və bir Avropanın, Amerikanın bir mənalı mövqeyi olduğu bir şəraitdə Ukrayna ilə müharibəyə girişsin. İndi bilirsiniz, Ukraynanın Rusiyanın özündə hal-hazırda çox ciddi iqtisadi böhran baş verir. Rus rubli dollara nisbətən çox acınacaqlı vəziyyətə düşməkdədir. Suriyada müharibə aparmış ştatlarının və bir sıra Avropa ölkələrinin hərbi büdcələri Rusiyanın dövlət büdcəsindən çoxdur. Yəni, belə olan halda Rusiyanın güya geniş miqyaslı bir müharibə aparacağını gözləmək lazım gəlmir. Mənə elə gəlir ki, Rusiya daha çox Donbas və Luganskın Ukrayna silahlı qüvvələri tərəfindən azad olunacağından ehtiyatlanaraq həmin əraziyə 100 bindən çox qoşun yığıb və yəqin ki, bu krizis hansısa bir razılaşmalar əsasında aradan qalxacaq. Ancaq istənilən halda bu krizisin özü hətta ciddi döyüş əməliyyatlarına keçməyəcəksə də belə Rusiyaya, Rusiyanın iqtisadiyyatına çox ciddi ziyan vuracaq, ağır zərbə vuracaq. Açıq aydın görünür ki, Putin hakimiyyəti yekuna yaxınlaşır və Rusiyanın özündə hal-hazırda çox böyük narazılıqlar və gərginliklər artmaqdadır. Əgər çox yaxın vaxtlarda Rusiya da çox ciddi siyasi proses, çox ciddi hərəkət başlasa, mən qətiyyən təəccüblənmərəm. Çünki həm siyasi baxımdan, həm iqtisadi baxımdan, əhalinin sosial vəziyyəti baxımından Rusiyada çox ciddi hadisələrin olması üçün ilkin şərtlər mövcuddur. Və yəqin ki, hakimiyyət də əgər Ukrayna krizisindən uğurla çıxa bilməsə, orada hakimiyyət böhranı da yaranacaq. Yəni, bu baxımdan Ukraynada gedən proseslər, Ukrayna ətrafında gedən proseslər regiondakı proseslərə, o cümlədən Azərbaycana çox ciddi təsir göstərir.